Livan İslami Müqaviməti Hizbullahın baş katibi Seyid Həsən Nəsrullah Livanda təşkil edilən Vəhdət Həftəsi tədbirlərində çıxış edib. Seyid Həsən Nəsrullah çıxışında Suriya Prezidenti Bəşər Əsəd, İran Prezidenti Mahmud Əhmədinəcad və Fələstinli müqavimət təşkilatlarının liderlərinin həyata keçirdiyi görüşü, İran, Suriya, Fələstin və Livandakı müqavimət arasında ayrılığın yarandığı yönündə Amerikanın iddialarına birmənalı cavab olduğunu bildirib. Dahiyyədəki Seyid-i Şühada zalında çıxış edən Hizbullah lideri bildirib ki, onun müqavimət həftəsində etdiyi çıxışdan sonra İsrailli liderlər hədələrini azaltmağa və danışıq üsullarını dəyişdirməyə məcbur olublar. Daha sonra isə Seyid Həsən Nəsrullah çıxışına belə davam edib. Biz İsraili təhdid etdiyimiz zaman nəyi söylədiyimizin fərqindəyik. İsraillər də çox yaxşı bilirlər. Əgər reallaşması mümkün olmayan bir şey olsaydı, söyləməzdik. Söylədiklərimiz də hazırladıqlarımızın təbii ki, hamısı deyil. Çünki bir qismi də sürpriz olacaq. İsrailli liderlər deyir ki, bundan sonra yaranacaq döyüşün qalibi olmayacaq. Bunun mənası bundan sonraki döyüş heç də asan olmayacaq deməkdir. Mən siyonist liderlərə deyirəm ki, Livandan son olaraq çıxmışsınız və bir daha geri dönə bilməyəcəksiniz.